Mən Əşrəfov Rasim, bu Boeing 747-400 təyyarəsinin kapitanıyam. Mən valla hər şeydən əvvəl bir Azərbaycanlı pilot kimi qürur hissi və həyacan hissi keçirdirəm. Nəhayət ki, biz Qarabağ səmasında da sərbəst uçuşlar yerinə yetirməyə başlamışıq və yetirəcəyik də. Uçuş sxemi Füzuli aeroportuna çox əlverişli və rahatdır. Uçuş zolağı pilot üçün çox rahatdır. Eni, uzunluğu, özünüz baxırsınız, bu cür böyük çəkili təyyarələri qəbul edib və yola sala bilir. Avadanlıq, təchizat, aeroportun özünün avadanlığı beynəlxalq standartlara uyğundur. Güman edirəm ki və əminəm ki, biz bu yaxınlarda daha bir aerodromlara, Qarabağ ərazisində uçuşlara başlayacağıq. Mən çox fəxr edirəm ki, mən Azərbaycanlıyam.